Salam əziz izləyicilərimiz, bugün sizi biz növbəti elimizdən salamlayırıq. Ramramay Turizm Agentliyinin rəsmi nümayəndəsi mən Nurlan sizə evimizi təqdim edəcəm. Evimizin çox gözəl dağlara açılan həyətindən mənzərəsi var və evimizin yaşıllıq sahəsi, demək olar ki, digər evlərə baxdıqda çoxdur, güllərlə bəzədilmişdir və sizə evimizi təqdim edəcəm. Çox gözəl üslubla tikilmiş yeni bir evimizdir. Evimizin həyətində belə bir manqalımız var. Manqalımız və belə bir stolumuz var. 6 nəfər yerləşə biləcək şəkildə bir stolumuz var. Evimizin bu arxa tərəfindən görüntüsüdür. Burada samovarımız da var. Buradan zəhmət olmasa görüntünü qeyd edin. Belə bir gözəl samovarımız var. Baxın, bu oturan yerdən mənzərə, günəş batışı burada tez olur. Dağların hündürlüyü çox olduğu üçün Böyük Qafqaz dağlarıdır yeri gəlmişdən qeyd edim. Və evimizi sizə təqdim edəcəm. Evimizdə müasir texnologiyaların çoxu cəmləşmişdir. Belə smart televizorumuz və Wi-Fi-miz var. Mebellərimiz normal səviyyədədir. Belə soyuducumuz var, mətbəx mebelimiz, evdə qab qaşıq və bu kimi gündəlik tələbatları ödəmək üçün ləvazimatlarımız var və sizə otaqlarımızı təqdim edəcəm. Deməli, burada iki nəfər və bir tək çarpayımız var. Hər bir otaqdan yaşıllığa mənzərəmiz asılır. Buradan təbiəti asanlıqla seyr edə biləcəksiniz və növbəti otağımızı və sanitar qovşağımızı sizə təqdim edəcəm. Sanitar qovşağımız buradadır. Çox gözəl təmir olunub. İşığı belə bura uyğun seçilmişdir. Deməli, növbəti yataq otağımızı göstərirəm. Burada da iki nəfər yata bilir və bir lasaduşkamız var. Əgər qonaqlarınız 5 nəfərdən artıqdırsa, yerləşdirmək mümkündür. Yəni, sizi bu evdə gözləyirik. İnşallah ki, bizim evimizdən və bələdçi xidmətimizdən istifadə edəcəksiniz. Sizin bizi seçməyiniz üçün əvvəlcədən təşəkkür edirik. Çox sağ olun. Hələlik, növbəti görüşlərə dək.